Koreya Respublikasının hərbi dəniz qüvvələri Sarı dənizdə 20-dən çox gəminin iştirakı ilə geniş miqyaslı manevrlərə başlayıb. Muğan TV TASS istinadən xəbər verir ki, hüquq təlimləri çərçivəsində baş tutacaq 4 günlük manevrlərə quru qoşunları, hərbi hava qüvvələri və sahil mühafizəsi ilə yanaşı ABŞ hərbiçiləri də qatılacaq. Təlimlərdə 20-dən çox gəmi, o cümlədən AIGIS sistemi ilə təchiz olunmuş freqatlar və SMS-lər, həmçinin Cənubi Koreyanın hərbi hava qüvvələrinə məxsus Apache helikopterləri, F-15K və F-16 qırıcıları iştirak eləyəcək. ABŞ tərəfi təlimlərə Apache helikopterlərini və A-10 qırıcılarını cəlb eləyəcək. Xatırladaq ki, oktyabrın 17-sində start verilmiş hüquq təlimləri oktyabrın 28-nə qədər davam eləyəcək.